Əsi yazılıb. Birinci vitse prezident Mehriban Əliyeva da 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Instagram hesabında paylaşım edib. Qeyd edək ki, 32 il əvvəl yanvarın 19-undan 20-sinə keçən gecə törədilən qırğında Bakı və ətraf ərazilərdə 131 nəfər öldürülüb, 744 nəfər yaralanıb. Bir daha salam əziz tamaşaçılar, əziz Baku TV izləyiciləri. Biz 20 yanvar faciəsinin 32-ci il dönümü qeyd edirik, xatırlayırıq və bir daha vurğulamaq istəyirəm ki, biz bu dönəmi, bu tarixi tamam fərqli qeyd edirik artıq. Torpaqlar işğaldan azad olmuş, vətəninin azadlığına qovuşmuş, müstəqil, güclü bir dövlətin vətəndaşları kimi. 20 yanvar hadisələrində fədakarlıq göstərən, canını fəda eləyən insanlarımızın sırasında həm də dənizçilərimiz olub. Çox önəmli, çox xüsusi addımlar olub və biz bu barədə ətraflı danışmaq istəyirik. Qonağımız o zaman məhz bu hadisələrin içində olan çox böyük əziyyətlər çəkən dənizçilərimizdən İbrahimli Vafadar müəllimdir. Vafadar müəllim, xoş gəlmişsiniz studiyamıza. Və mən əminəm ki, sizi biz tanıyırıq, biz jurnalistlər və hər kəs də tanıyır. Sizin o dönəmdə, o anda, o həssas bir məqamda istərdim ki, bu yaşadığınız ilkin məqam var idi ki, gəmilərin məhz orada dayanması, Rus dolanmasının keçməyinə o mane olması, özü də silahın, sursatın, o böyük bir ordunun qarşısında xırda bir məsələ olmuyor. Bu xatirələrinizi danışmağınızı istərdim və çox maraqlıdır bizim üçün. Buyurun. Birinci, mən bütün bizim şəhidlərimizə rəhmət diləyirəm. Həm 20 yanvar, həm Qarabağ vətən müharibəsinin şəhidlərinə rəhmət diləyirəm. Qazilərə də sağlıq diləyirəm. Allah bütün Qarabağda vuruşanlara çox sağ ol deyirəm. Allah onları kömək olsun. Hı. 1990-cı il 20 yanvar hadisələri bizi azadlığa aparan, bizim dövlətçiliyi möhkəmləndirən bir hadisə idi. O həm 20 yanvar həm hüzün keçirilir 20 yanvarda. Həm də ki bir qələbə kimi. Qələbə kimi niyə? Mən bütün bəli, bəli, ruhumuzun dirçəlişi, ruhumuzun əlbəttə ki başımızın ucalığı. 1990-20 yanvar hadisələri zamanı mən o vaxtı Zığ deyilən limanda olurdum, qalırdım orada, gəmim orada idi. Bəli, bəli. Oradan şəhər çox gözəl görükürdü, dəniz tərəfdən. Siz həmin gəmidə kapitan vəzifəsində çalışırdınız. Kapitan işləyirdim. Gəmin adı necə idi? Lyutoqa gəmisi idi. Buyurun. 19-undan 20-sinə keçən gecə Zığ tərəfdən çoxlu insanlar yığışmışdı. O Naxçıvanski deyilən məktəb vardı bəli, o vaxtı. Orada dənizçilik məktəbinin tələbələri barikada qurmuşlar. Mən ora qalxdım və onları bir təhər oradan çıxarda bildim, yayındıra bildim ki, yəni Rus qoşunları bizi vura bilər, qıra bilər. Mən özüm vaxtı ilə Macaristanda xidmət eləmişəm 2 il, tankçı olmuşam atıcı. Mən onların bütün planlarını bilirəm. Yəni onlar nə hərbi vardı? Təcrübəniz də var, onu demək hərbi təcrübəniz vardı. Hərbi təcrübəm vardı. Gecə saat 12 idi. Zığ tərəfdən BTR-lər, BMP-lər, tanklar şəhərə girməyə başladı. Və bir də gördük ki, işıq saçan güllələr və mərmilər havada uçur. Yəni şəhərə atırlar. Cəmaatın qışqırığı. Qışqırırdılar cəmaat. Bildim ki, bunlar bizə təcavüz etdilər. Təcavüz edirlər, daha doğrusu. Və qoca, uşaq, cavan bilmədən hamısını qırırlar. Kim qabaqlarına çıxır, qırırlar. Məqsədləri nə idi? İşğalçı məqsəd idi. Bundan başqa heç nə olmazdı. Çünki Azərbaycan özünə görə Sovet hökumətinin tərkibində olsaydı da süveren bir dövlət idi. Həm də ki, o vaxtı biz
Qarabağ öz torpağımızı hesab edirdik və Qarabağ Azərbaycan torpağı deyənə xalq, Azərbaycan xalqı səslənirdi ki, bəs Qarabağ bizimdir, küçələrə çıxmışdıq, barikadalar qurmuşduq, Rus ordusu da bura girməsin. Amma bizdə silah yox idi. 3 ay əvvəl gəmilərdən bütün o... Şeyler olmalı idi sizdə gəmilərdə, məncə olur. Onu söyləyirəm. Gəmilərdən bütün o, bizdə gəmilərdə təhlükəsizliyə aid tüstülü fişənglər var, bir də raket fişəngləri var, atırsan qırmızıdır, bəli. Yəni bir həyacan olanda həyacan signalıdır. Bəli, bəli. Həyacan olanda gecə ilə görsünlər gəmi batır, ya nə olur, belə şeylər. Bəli. Onların hamısını yığmışlar. Hı-hı. Üç ay öncə yığmışlar, biz də bilmirdik səbəbini. Axır ki, bildik 20 yanvar hadisələr vaxtı. Gecə bütün kapitanlar, yəni bütün deyəndə bir... 7-8 kapitan bir-birindən əlaqə saxladı. Təcili olaraq gəmiləri Bakı buxtasına çağıraq dənizdən. Limanda olanları da Bakı buxtasına çıxardaq ki, bizim xalqı, milləti qırması, milləti qırırlar. Bunlar dayanmaq bilmirlər. Özə hansı güllələrdən atırdılar? O təhlükəli güllələr vardı, qadağan olunmuş güllələr, iki tərəfli. Belə nazidir. O insana dayanda o güllə. O güllə insanın bədənində oynayırdı. Oynaya-oynaya gedirdi. Bir də işıq saçan güllələrdən atırdılar. Siz Bakı buxtasındaydınız, yoxsa dənizə artıq çıxmışdınız siz? Mən Bakı buxtasındaydım. Açıq dənizdən gəlmişdik. Bəli, bəli. Bakı buxtasındaydım. Və açıq dənizdə olan bizim gəmiləri çağırdınız. Onları çağırdıq. Bəli. Onları şəxsən mən hamısını çağırdım. Bəli. Və özüm də buxtada hərəkət edərək obri gəmiləri də, dayanan gəmiləri də, limanda bağlanan gəmiləri də çağırdım ki, çıxın buxtanı bağlayaq. Kanalı bağlamışsınız mən bildiyim qədərilə, hansı ki, çünki tamaşaçılar da bilməlidir, o bir kanal var, gəmilərin hərəkət etdiyi istiqamət var, o kanallar, o kanalın bağlanması, o rolunuz, o istiqamətdə də istərdim danışasınız. Əsas elə o kanalın, söhbət o kanalın bağlanması, qızğın atışma və onlarla üzbəüz gəlmək, yəni hərbi gəmilərlə üzbəyə o kanalı bağlamaqdan sonra başladı. Eşitdi ki, hərbi gəmilər Bakı buxtasından çıxacaq, çoxlu ölülər aparacaq, nə bilim nələr aparacaqlar Azərbaycandan çıxacaq, bir də ki, Nargin adasından o tarafa çıxdı, cənubə tərəf Bakıya atacaqlar raketlərlə. Biz də təcil olaraq məşvərət keçirdik və kanalı bağlatdırdıq. 8 gəmini kanala otuzdurduq, farvatorlara otuzdurduq. Hərbi gəmilər kanaldan qırağa çıxıb çıxa bilməzdilər. Çıxsa da oturardılar, daşardılar. Saya oturardılar. Bəli, saya oturardılar və bağladı. Qalan gəmilərlə 3 gün, 3 gecə onlardan vuruşduq. Hətta onların 2 gəmisini zədələdik. Necə zədələmişsiniz? Onlar silahlı. Onlar silahlı idilər, biz silahsız idik. 3-3-4-4 bizim gəmini, Aktao gəmisini vurdular. Düz qabaq hissədən, Şuşadan vurdular. Kapitanı qışqırdı, Allah rəhmət eləsin, rəhmətə gedib bu kapitanı. Marif adlı kapitan idi. Qışqırdı, məni vurdular. Sonra 4 dənə gəmi hərbi gəminin üstünə getdi. Tarana getdik. Tarana getdik. Getdik tarana, qorxu yoxdur. Milləti orada qırırlar, burada bizə ataş açırlar. Nə eləməli? Xalq əlbir olmalıdır. Millətimiz əlbir olmalıdır. Əcəb bunlar, toqquşluq bunlarına, bunlar qaçdılar. Qaçdılar, yaxşı zədə aldılar bunlar, qaçdılar. Sonra bizə qışqırırlar ki, bizim üstümüzə gəlməyin. Daha mərmi var içərdə, partiyar. Dedim, siz atmayın, biz də gəlməyək. Bunlar başladılar yenə gəmilərimizə atmağa. Və komandanı Sabit Orucov gəmisinə verildi, komanda. Oradan komanda olunurdu. Orada iki dənə gözəl kapitanımız vardı, Mövlüd Əli, bir də Murad Əli. Murad Əli rəhmətə getdi, Allah rəhmətə getdi. O, onu məndən tutmuşlar bir də, Arenburg-a aparmış. O hissəni danışarsınız, bəli. Onu danışaram. Bu hissəni. Onlar, mən Mövlüd kapitana çox sağ ol deyirəm. Yəni, çox ağıllı, təmkinli, yüzdən yuxarı gəmini idarə eləmək o kiçik buxtada o çox çətin məsələdir. Onun manevrəsi su üstündə o böyük gəmiləri idarə eləmək idarə edirdi gəmiləri. Bütün komanda var, Sabit Orucudan gəlirdi. O bizim ştabımız idi, qərargahımız idi ora. Bunlarla xeylən vuruşduq. Axırda qərara gəldik ki, kapitanlar Sabit Orucuq gəmisinə yığırsınlar, bir məşvərət keçirək ki, nə inəyək.
Karara geldik ki 7 nəfərdən ibarat gəmi kaptanları Eseri Müdafiə Naziri, o vaxtki Eseri Müdafiə Naziri Dimitri Yazov'la görüşdürdülər. Bakıda 26 Bakı Komissarı adına hərbi komissarlıqda otururdu. Bu bizi kabul eləmədi, ancaq bir nəfəri kabul elədi, Müzəffər Əliyev. Allah ona qəni-qəni rəhmət eləsin. O zaman kaptan idi, Babazada gəmişinin kaptanı, sərnişin gəmişi, neft daşlarına sərnişin aparardı, gətirərdi. Çox hörmətli kaptan idi. Həm də çox ağıllı kaptan, təmkinli kaptan idi. O dedi, Yazovla o vaxtı o təkbətək danışdı. Yazovuna demişdi ki, get öz adamları və kaptanlara deyilən ki, saat 15:00-a kimi gəmilər qırağa gəlsin. Yoxsa hamısını doğrayıb biçərəm. Amma biz 3 saat öncə gəldik. Tez gəldik 3 saat. 3 saat tez gəldik, amma faydası nə? Bizi tutdular atəş. Zığdan, sahil qəsəbəsinə kimi tutmuş bütün tanklar, BTR-lər, BMP-lər hamısı lülələrini tuşlamışlar gəmilərə. Və atışma başladı. Bütün bizim gəmiləri dərmədəşik elədilər. Qırılan qırıldı, nə bilim, ölən öldü, rəhmətə gedən getdi, yaralanan çox oldu. Mən də Sabit Orucu gəmisində idim, həmən dəqiqə keçmişdim Sabit Orucu gəmisində ki, orada bir məruzə hazırlayırdıq, beynəlxalq məruzə hazırlayırdıq ki, bütün dünyaya göndərək ki, Sovet hökuməti qoşunları Azərbaycana təcavüz edib, minlərlə ölü var, yaralılar var. Bakı şəhəri yerlə yeksan olunur. Çünki gəmilərin beynəlxalq dalğaya çıxış imkanı var idi. Bəli, bir dənə gəminin vardı, Sabit Orucu. O Sputnik sistem, o vaxtı Sovet dövründə bizə Sputnik qoymurlar. Bir dənə Sputnik sistem. SOS üçün. Yəni, o, bəli, var idi. Onu da biz göndərə bildik. Ruslar sonra gəlmişlər, Sovet qoşunları deyim də. Onlar gəlmişlər, o gəminin SOS sistemini qırıb dağıtmışlar. Amma gedmişdi. Ötürə bilmişdi. Öncə Yaponiya səhv eləmirəmsə. Bəli, Yaponiya idi, sonra Amerika idi, İsrail idi, Böyük Britaniya idi. Bunlara biz hamısına göndərmişdi. Məlumat verə bilmişdiniz. Məlumat. Hətta orada sizin bir məqamı olub bildiyim qədərinə ki, Ruslar məruzə ediblər, yazma səhv etmirəmsə ki, biz öhdəsindən gələ bilmirik, kanalı bağlayıblar. Onun üçün təcrübli gəlmişdi də, belə bir məqam olmuşdu. Deyim ki, vurun. O məqam belə olmamışdı. O məqam belə olmuşdu. Qarbaçov zəng eləmişdi Dimitri Yazova. Biz o səsi tutmuşduq. Çox maraqlı bir şeydi. Bizim orada o vaxtı radislər vardı gəmilərdə. Bəli, bəli. İndiki kimi deyil, o vaxtı radislər vardı. Və radislərin biri o səsi tutmuşdu. Qarbaçov demişdi ki, yəni daha rus dilində danışmıram, Azərbaycan dilində danışıram. Vəziyyət Bakı şəhərində necə gedir? Deyir, Bakı şəhərini almışıq, Dimitri Yazov deyib. Amma Bakı buxtasında vəziyyət çox acınacaqlı və çətindir. Niyə? Deyir, biz mülki gəmilər, hərbi gəmilərlə toqquşub, yaralananlar var, zədalananlar var, bacarmırıq onlar. Onda o Qarbaçov demişdi ki, Yazova, unuşdacaq, məhv etmək, qırın. O da nəyisə ona demişdi ki, biz bacarmırıq da, gəmiləri otururlar kanala, bizim gəmilər çıxa bilmir. Hərbi gəmilər buxtadan çıxa bilmir. Hərəkət edə ki, gedib qırağdan bir onu bura ataq. Bəli, bəli. Belə bir şey vardı. Buyurun. Biz çıxdıq gəmilər qırağa, yan alan kimi hələ kəndirləri verməmişdi ki, bağlamağa. Bizi tutdular ateşə. Sabit Orucu gəmisindən gəldilər, baskın elədilər Sabit Orucu gəmisinə, ateşlə dərmədəşi elədilər gəmini, atdılar. Bizi də bayıra çıxartdılar, vura-vura, döyə-döyə bəziləri növbədən çıxmışdı, yatmışdı. Demək olar ki, geyimi yox idi, da alt paltardaydı. Belə çıxartdılar soyuqda. Məni də orada vurdular. Vurdular, başımdan avtomatın qundağına vurdular, hamısını vururdular orada. Avtomatın qundağından başımdan vurdular, çıxdılar üstümə. Əskərlər də ki, çoxdur da. Nə qədər istəyirsən, Rus əskəri, Sovet əskəri vardır. Bizi orada vurdular, apardılar Dəniz Vağzalının padvalına. Orada bizim qollarımızı qandalladılar. Sonra bir maşın gəldi,
Bizi attılar o maşına. Ve apardılar kadın kolonyası vardı Gagarin Mosin'in yanında. Apardılar oraya. Orada bir iki saat saklardılar, sonra şuvalana apardılar. Ama biz bilmirik hara aparır ama hissediyoruz ki yani hara döndü maşına hara gelir. Şuvalanda 5-6 saat sakladılar. Sonra yine maşına bindirip bizi apardılar Nasovsunu deyilen yere. Orada 30 demek o şuvalandan çıkanda bizde ancak gandal idi. Bəli. Bize dediler ki şükür Allah'a kimde sigaret var orada işçiler var. Verin siz eve gelirsin bize verin bir sigara çeker. Kimde de vardı cibinde neyse verirdi. Ama birinci Aliyev A harfiyle Ruslarda A gelir de Aliyev, Aliyev Mevlü. Çıkarttılar gördüm ayağını da gandalladılar. Dedim uşaklar Mevlü'nün ayağını gandı. Ne danışıyorsan bizi çıkardılar. Yok he vurdular bizi orada möhkem vurdular bizi dövdüler. Ayağımızı gandal, bazı uşaklar 3-4 nefere gandal çatmadı, o tikanlı meftil vardı. Bağladılar ayağını, kışkırık erçel çağırdı uşaklar. Vurdular böyle, attılar maşına. Bir maşın girdi desan tayarasının içine, Nasosnaya geldi, Nasosnaya. Oradan gitti Krasnodar şehrine. Krasnodar şehrine çatalım maşından çıktık, o zindan vardı türme. İtleri bıraktılar üstümüze. Qara bulduq itlerdi, uzun itler. Orada bıraktılar üstümüze. Hücum elədi itler bize. Kimisi ayağından, kimisi elinden. Sonra bunlar da avtomatla bizi vururlar. Götürüp elinle, avtomatla, tapikle necə geldi vururlar da biz insan değildik. Bize. Biz o üzür istirəm, əskini salırsan, suya çıxarırsan, belənçi insanlar beləydi. Ama biz demek olar ki korku bizim gözümüzden geçmişti. Bizi o kadar Bakı'da vurmuşlar, bu kadar burada vurdular dedik o zaman. Dediler ki sizi aparırız Volgograd'a. Saldılar bizi Stalinski Qatar'a. Hala Stalinski Qatar'a girmemişten qaba, demeli biz aç susuz idik. Uşaklar qabağdaydı, ben axırdaydım. Bana bir asker dedi ki, orada balık var, silotka balığı. Oradan götürün siz açsız. Ben de el attım ki uşaqlar için sevinir dənisiydi, balık yerlerdi. Elimi attım oraya. Ne tar qundağına vurdular başıma, buradan partladı, yıxıldım yere. Yıxıldım yere. İndi duram dura bilmirəm, görürüm ki göy hərlənir de, başım hərlənir. Ancak onu eşidirəm ki, kışkırırlar, babalar dur seni öldürəcəklər, orada kalma seni öldürəcək. Orada bütün gücümü topladım, kaçtım maşına taraf. Uşaqlar el attılar, barmağından belə tuttular, dartdılar içeri maşına. Getdik, girdik Stalinski Qatara. Oradan 4 gün 4 gecə yol elədik, dedi Volgograd. Volgograd'da saxladı, orada bir mayor çıxdı, dedi ki, mən bunları götürə bilmərəm. Sənəd verdi. Dedi bunlar dənizçidirlər, kapitandı, injinirlərdi, bunlar rəislərdir, bunlar mən necə götürə bilərəm, bunlar özdə yazıblar, məndə var. Mən biz bir diqqətinizə bir çatdırım, biz xəbərlərə qoşulacağıq, xəbərlərə qoşulaq və mən çox maraqlı danışırsınız, biz o hissiyyədə qaydaq və mən bilirəm sizin əlinizdə çox vacib bir sənət var, bəli. O sənədi o dövrəmdən də saxlayırsınız, bəli, bəli. O sənədlə bağlı da danışarsınız və biz dənizçilərin o fədakarlığı hissəsinə qaydacaq. Mən indi tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, bizim qonağımız 20 yanvar hadisələri şahidi, dənizçi, kapitan, hansı ki həmən anlarda o dənizdə ruslarla o üz-üzə gələn, o döyüş aparan, silahsız gəmilərlə silahlı imperiya ordusu ilə döyüşən bizim dənizçimizdir, Bafadar müəllim. Biz xəbərlərə qoşulacağıq, xəbərlərdən sonra yenidən geri dönəcəyik. Bizim dənizçilərin fədakarlığı və o dönəmdə dəniz hissəsindən Rus imperiyasının hücuma keçməsinə çox ciddi şəkildə mane olduqları barədə bir daha danışacağıq. Təşəkkür edirəm, geri dönəcəyik. Həmin gün biz olduq. Biraz gec oldu. Ağrılı, itkili oldu. Bizi əzdilər. Tanklar